Yusuf Bey, sizin de hatırlarınız vardı. Benim hatıralarım çoktur. Ben hatta ben istiyorum ki tamaşaçılar da, musikçiler de Evde Hanım'ın hiç olmasa obrazın şeklini biraz tasavvurlarında canlandırabilsinler. Onun için mahnılar azlık eder. Biraz canlı söhbət de lazım ki koy Evde Hanım göz önüne gelsin. Ben onu tələbə vaxtlarında görmüşüm. Çoxdan. Hele Elza İbrahimova adında bestekar olmadığı zamanlarda görmüşüm. Ben onu o zamanlarda o da çok terbiyeli, başı aşağı Rus dilinde tahsil alan bir genç idi. Ama sonra onun ne kadar Azerbaycan milli edebiyatının belet olduğunu ben şahit oldum. Onun ilk mahnılarından biri Dost Mehriban ya bir olar ya iki, belə adlanır. Bu Molla Cuma'nın sözlerine yazılmış mahnıdır. Güzel mahnıdır. Hatta birinci sətri yada gətirə bilərəm, şey eləyə bilərəm. İsmi Pünhan. Niye menden küsürsən? Dost mehriban ya bir olar ya iki. Burada ismi Pünhan söhbəti gedir. İsmi Pünhan adı gizli qalan deməkdir. Bu saat o sözlərin ikisi de arxaik sözlərdir. Elzanın vaxtında da o sözlər biraz anlaşılmayan arxaik sözləridir. Ancaq Elza xanım Rus dilində təhsil alsa da o sözlərə müraciət edir. Deməli, ədəbiyyatı insan çox yaxşı, mükəmməl bilirmiş. O deməkdir ki, Elza İbrahimova həm də ədəbiyyatı yaxşı bilən adam idi. Şeiri çox yaxşı başa düşən, şeiri anlayan və şeirdən Bəhrələnən. onun musiqiləri şeirdən gəlmə idi hamısı. Musiqi yaranır. Mətnindən sonra musiqi bəstəkar ehtizaza gəlir. O mətnindən musiqini tapır. Bu bəstəkarların hamısına xas deyil, çox təəssüf ki. Bu ən dahi bəstəkarlara xas olan cəhətdir. Bülbül mahnısını yazır. Məmməd Rahimin sözlərinə Bülbül mahnısını yazır. Hər aşığın dövranı var. Hər bir bağın bağbanı var. Hər bağçanın reyhanı var. Rahimin öz cananı, öz cananı var. O bənzəməz gülə bülbül, gülə bülbül. Bu Məmməd Rahimin sözləridir və bu sözləri Elza xanım oxuyur və buna çox gözəl mahnı yazır. Bu Elza xanımın ilk mahnılarındandır, bu adlarım çəkdiyim mahnılardır.